Təbii olaraq üstünlüyümüz var. Bu hər iki komandaya təsir edəcək psixoloji olaraq. Bugün baxırsan ki, bütün dünya futbolunda bir gol hər hansısa bir qapıya dərhal hər iki komandanın meydandakı psixoloji halına təsir edir. Biri böyük güvənə irəli atılır, digəri istərsəniz biraz daha ehtiyatlı oynayır. Başa düşürük ki, rəqib istəkli olacaq. Çünki bir həftə vaxtlar olub ki, yaxşı götür-qoy eləsinlər, düşünsünlər, təhlil eləsinlər ki, mərhələni keçmək üçün onlar nə etməlidirlər. Təcrübəli komandadır, bilirik ki, daha canlı, daha istəkli oynayacaqlar və nəticəni öz xeyirlərinə dəyişməyə çalışacaqlar. Bizim də öz düşüncələrimiz, planlarımız var. Oyun planına aid olan məqamları inşallah ki, oyundan sonra bölüşərik.